Bak buyurun. Yok, son demeyeyim. Ben hala üreğim doludu. Yok, bugünkü son cümlelerdi. De üreğine kadar istiydi. Ha. Ben o bayağıkçı anamızın sesini eşidenden sonra düzü pis oldum. Bu təsəvvür edin ki, zabit 5 il xidmət edib həkim kimi orduda. Başa düşürəm, xəst olub orduda üçü olan özbaşınalığa görə o insan hətta öldürülüb anamız deyib, hətta intihara özü eləyibsə də ona yenə də 5 il xidmət edib o Azərbaycan ordusu üçün. Məcburiyyətdən orduda olan vəziyyətə görə o, əgər intihar eləyibsə də, əgər öldürülməyibsə də. İntihar eləyibsə də o yenə də Azərbaycan ordusuna xidmət edib, Azərbaycan ordusunda olan bərbad vəziyyətə görə intihar eləyib. O insanın, atasının görün nə qədər, bunlar qansızdılar, şərəfsizdilər, ləyaqətsizdilər. Aparıb salıblar məşdağıya. Sizdə, mən bilirəm, bu rejime xidmət eləyənlərin 99,9%-ında yoxdur. Ancaq heç olmasa kişi, siz öz dədənizə hansı hörməti qoyursunuz, o başa düşürür. Sizin bilirəm, mən sosial şəbəkələrdə yazıram ki, siz kimdən əmələ gəlmişsiniz? Axı heç olmasa o anamız neçə illər müəllimdir. Bu insanlar neçə illər həkimdir. Ölkədə yaşayırlar. Bu insanlara normal şey verin. Onların övladlarını o vəziyyətə qoymayın. İlham eləyin. Allahın varsa, Allahın varsa. O insanların heç olmasa o vəziyyətə qoymayın. Onların evladını gətir, istədikləri yerə dəfn elə. Eğer sənin heç olmasa Allah'tan xəbərin varsa ya da Tanrı deyirəm, ne bileyim, neye inanırsan heç olmasa o anamızın gətirginən oğlunu istədiyi yerə dəfn elətdir. Eğer xəbərin varsa deyirəm. Bilirəm, sənin xəbərin yoxdur, səndə hər şey oyundur, hər şey səndə komediyadır, səhnədir. Ancaq heç olmasa o anamız neçə illər Azərbaycan övladlarına dərs deyib. Onun atası neçə illər insanlara xidmət eləyib. Sən indi onun atasını aparıb saldırmışsan dəlixanaya, anasına o cür qiymət verirsən. Anasıları rayonda, övladın bastırılıb burada Bakıda, onlar gör nə zülüm çəkirlər. Gör onlar nə zülüm çəkirlər. Siz gör necə Allahsız bir rejimsiz ki, insanlara bu cür zülüm verirsiniz. Sizin inanın ki, bağışlanmağa adı çəkən sizin barədə ki, bunları bəlkə bağışlayaq deyən, özü vətən xainidir, bu xalqın düşmənidir. Sizi bağışlayaq deyən özü. Mən yenə İlham Əliyev sənə müraciət edirəm. Bırak komando, çıx məhkəmə qarşısına. Bəlkə Azərbaycan xalqı sənə imkan verir ki, heç olmasa yaşayasın. Bax, mən sənə bunu məsləhət görürəm. Sən komandonla bu millətə elə bir zülüm vermişsən ki, elə bir işgəncələr eləmişsən ki, səni bağışlamaq mümkün deyil. Ölkədəki bundan sonra yaranacaq vəziyyətə görə, sənin yaratdığın vəziyyətə görə ölkədə nəsə xoşa gəlməz hadisə olarsa, bundan birbaşa cavabdeh olan İlham Əliyev sənsən. Bunu bil ki nə. Sən bu ölkədə bundan sonra baş verəcək hər bir xoşa gəlməz hadisəyə görə cavab verəcəksən. Dəyərli dostlar, bilirsiniz ki, Müqavimət Hərəkatı Konstitusiya Məhkəməsinə ərizə hazırlayır, faktları yığır ki, İlham Əliyevi məhkəməyə verməkdən ötürü. Konstitusiya Məhkəməsi qarşısında tələb qaldıracaq ki, İlham Əliyev vəzifəsindən azad edilsin və məhkəmə qarşısına çıxarılsın. Birinci məsələ Tərtər hadisələri. Tərtər hadisələrində olan hadisələrə görə birbaşa İlham Əliyev cavab verdi. Və İlham Əliyev birinci növbədə heç bir qurumun üstünü ata bilməyəcək ki, nə bilim mənim xəbərim olmayıb. Ona məruzə eləyən 5 qurum olub ki, orada 2000-dən çox insana işgəncə verilir. O qədər insanları təsəvvürün ki, deyirlər ki, təsəvvürün söz gəzir ki, insanları traktor gətirib, qazdırıb orada da bastırıblar. Bax, orada da bastırıblar. Hələ o insanlar gözlənir ki, gözləyir ki, nə vaxt İlham Əliyevi Azərbaycan xalqı göndərəcək və onları gedib onların nəşini çıxardacaqlar. Elə bir vəziyyət olub. 14 nəfər Azərbaycan zabiti işgəncə altında öldürülüb. İşgəncə altında. Tərtər hadisələrində hələ bir nəfərin günahını sübut eləyə bilməyib bu rejim. Ancaq həmin insanlar Tərtər hadisələrində işgəncə görən insanlara da kompensasiya vermir dövlət. Niyə? Çünki oğrudur, cinayətkar rejimdir.
Biz de bunları cinayetkar olmasının Konstitusiya Məhkəməsi karşısında vəsadət kaldıracak ki, İlham Əliyev vəzifəsindən azad edilsin və məhkəmə karşısında cavab verilsin. Eğer Konstitusiya Məhkəməsi Azərbaycan xalqının tələbin yerinə yetirməsə, Konstitusiya Məhkəməsi karşısında etiraz aksiyaları çağıracağız. Bunu bilin. Tələb olacaq ki, İlham Əliyev Konstitusiya Məhkəməsində tələb olacaq. İlham Əliyevin vəzifəsinə qıtam verilsin və məhkəmə karşısına çıxarılsın. Tələbimiz də bu olacaq. İlham Əliyev etdiklərinə görə məhkəmə karşısında cavab verməlidir. Dəyərli dostlar, deyiləcək sözlərimiz çoxdur. Çox sözlər deyəcəyik. Müqavimət hərəkatına üzv olmaq lazımdır. Dəyərli Teymur bəy, bir də xahiş edirəm o nömrəni qoyun ekrana. O nömrəni qoyum ekrana. Bax, bu nömrəlidir bizim. Buyurun. Dəyərli dostlar, müqavimət hərəkatı 200 min insana, 100 mindən çox olan insana kimi ulaşana kimi heç bir hərəkat işi görməyəcək. Ta o vaxta kimi ki, biz arxayın olacaq ki, bizim 200 min üzvümüz var. Və ondan sonra öz tələblərimizi irəli sürəcəyik. O vaxta kimi təşkilatlanırıq. Bu işə bütün vətənpərvər insanları çağırıram. Gəlin birlikdə təşkilatlanaq və ölkəmizi quldurlardan qurtaraq. Quldurlarda belə qayda qanun var, bunlarda yoxdur. Onu bilin. Quldurlarda qayda qanun var, bunlarda yoxdur. Gəlin bu quldurlara qarşı təşkilatlanaq və öz ölkəmizi geri alaq. Bu qədər. Burada da nömrələr qoyulub. Bu nömrə sizin müraciət etməyiniz üçündür. Müraciət edin, üzv olun deyilən qaydada, şəxsiyyət vəsiqəsinin kopyasının üzün çəkib atırsınız, yazırsınız ki, mən filan rayonda yaşayıram ki, biz də təşkilatlandıranda bilək ki, sən hansı rayonda yaşayırsan. Və bundan əmin olun ki, lazım olan günü kimi sizin məlumatınız Əliyev rejiminin əlinə keçməyəcək. Bundan əmin olun. Çox sağ olun, Teymur bəy. Sağ ol.